Səhəri dəhşətli xəbərlə açdıq. Şəmkirdə 3 nəfərin ölümünə səbəb olan ağır yol qəzası baş verib. Hadisə zamanı yük və minik maşınları toqquşub. Hadisə gecə vaxtı Bakı-Qazax avtomobil yolunun Şəmkir rayonunun Dəllərcəyər kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan qarpızla dolu Qazel markalı kiçik tutumlu yük maşını ilə Qaz 31 markalı minik avtomobili toqquşub. Zərbədən hər iki avtomobil aşıb. Qəza nəticəsində 38 yaşlı Aydın Əliyev, 32 yaşlı Ramiz Məmmədov və şəxsiyyətə hələlik məlum olmayan daha bir kişi hadisə yerində dünyasını dəyişib. 39 yaşlı Şahin Məmmədov və 50 yaşlı Ədalət Bayramov isə xəsarətlərlə Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Qəzanın baş vermə səbəbini müəyyən etmək üçün ərazidə ölçülər aparılıb. Baş vermiş yol nəqliyyat hadisəsi ilə bağlı avtotexnika ekspertiza təyin edilib, cinayətçi başlanılıb.